Ölkə ərazisində havanın soyuması, qar və külək səbəbindən kommunal qurumlar gücləndirilmiş rejimə keçib. Azərqaz İstehsalat Birliyinin məlumatına görə birlik xüsusilə qazın bərabər paylanması və təzyiqlə bağlı məsələləri nəzarətdə saxlayır. Təbii qazın tələbata uyğun düzgün rejimlərdə paylanması diqqətdə saxlanılacaq. Bu əsas məsələlərdən biridir ki, bəzən havaların kəskin soyması zamanı ortalığa çıxan artıq yüklənmə nəticəsində olur ki, qazın təzyiqində müəyyən yerlərdə azalmalar müşahidə olunur. Ona görə də ilk növbədə rejimlərə uyğun qaz təchizatının həyata keçirilməsi ən önəmli məsələdir ki, onu diqqətdə saxlanılacaq. Qaz şəbəkəsində vacib təmir prosesləri bu günlərdə təxirə salınıb. Qəza, qaz sızması, qaz sayğacları ilə bağlı hansısa nasazlıqlar ortaya çıxa bilər. Bu halda da operativ şəkildə reaksiya göstəriləcək və artıq növbəlliklə tətbiq edilib. Birliyin aidiyyəti strukturlarında müəyyən sayda əməkdaşların iş başında olacağı da müəyyənləşdirilib. Və abonentlərin də nəzərinə çatdırıq ki, qaz təchizatına yarana biləcək istənilən çətinliklərlə bağlı dərhal vaxt itirmədən 104-185 sayılı çağrı mərkəzinə məlumat versinlər. Azərişıq da növbətçilik rejiminə keçib, baş verə biləcək hər hansı qəzanın qarşısını almaq üçün ərazilərə əlavə mal, materiallar göndərilib. Bakı şəhər və regionlarda gücləndirilmiş iş və növbətçilik sistemi təşkil olunub. Həmçinin ərazilərə əlavə mal, material və maşın mexanizmlərin cəlb edilməsi ilə bağlı tapşırıq verilib. Qurum istehlakçılara müraciət edərək bildirir ki, elektrik enerji təchizatı ilə əlaqədar qarşılaşdıqları hər hansı problemlə bağlı 24 saat fəaliyyət göstərən və bütün ölkəni əhatə edən 199 çağrı mərkəzi ilə əlaqə saxlasınlar. Ölkə ərazisində qarlı hava şəraitinin fevralın 19-u gündüz saatlarına dək davam edəcəyi gözlənilir. Sabah sulu qar yağacağı əsasən dağlıq və dağətəyi rayonlarda yağıntıların güclü və intensiv olacağı proqnozlaşdırılır.